o əziyyətdir uzaqlaşan qadınlardan heystə və yoxdur qəliblik onlara yəni yaxınlığı yoxdur onlara ta paçlanırlar onda ki paçlandılar və gəlin onlara heystər yəni istədiyi üzərdən əmr etdiyi kimi istədiyiniz kimi yəni əmr etdiyi kimi sizə Allah necə ki Allah əmr edir həqiqətən Allah səbir tövbə edənləri və səbir paçlananları yaxşı Allahım bu ayəsi insanlara söyləyir. Allahın rəsulu özü bu Allahın ayəsini pozacaq mı? Əstəğfurullah. Onun üçün də mən bəzən mən hələ bir məsələ deyirəm. Hələ ən qədər elə şeylər var. Çünki nə üçün? Siz özünüz fikir verin. Sünnə aləmində belə bir söz var hədislər haqqında. Onlar deyirlər ki, səhih hədis və səhih olmayan hədis. Yəni doğru hədis və doğru olmayan, düzgünədirs və düzgün olmayandır. Heç belə bir şey eşitmisiniz? Düzgün ayə, Allahın ayəsi və düzgün olmayan səhi ayə, səhi ola bilməyən ayə. Allahın bütün ayələri səhiddir. Onun üçün də nə üçün mən nə səhi olan, nə şübhəsi olmayan və insanları Allahdan qorxanları hidayət edən, hidayət olan, rəhbər olan Allahın quranı ilə yolubdur getmir. Belə də deyirlər ki, sən quranı başa düşmürsən. Əgər mən quranı başa düşmürəcəyimsə niyətdə olmaq üçün onu da göndərirdim mənə çıxır. Əstar oldu. 14 əsr bundan qabaq yaşanmış vəhşi bədəvi çölçüləri, insanları. Yəni vəhşi bədəvi nə mənalı? Həqiqətən vəhşi olublar o insanlar. Onlar çöllərdə yaşayıblar, sivilizasiyadan uzaq bir insanlar olublar, mədəniyyətdən uzaq bir insanlar olublar. Elə yəni, onların da dilində gəlir. Yaxşı, o insanları Allah bu Qur'anla hidayət elədi. Onları mədəni bir xalq etdi. Mədəni, sivil, əxlaqlı bir xalq etdi. Nöldü? Bu gün 21-ci əsrdə yaşayırıq. Mən elə bu Azərbaycan xalqından danışıram, mən elə başqa hallardan danışıram. Bu sivil, intelligent cəmaatı Allah bu Qur'anı ilə hidayət eləyə bilməyəcək. Allaha axlaqla eləyə bilmici, mədəniyyətlə eləyə bilmici. Biz bunu başa düşmədik. Onlar başa düşdülər, biz başa düşmədik. Necə olur? Yaxşı. O hərflərlə ərəbcə gəlir. Onları tərcümə etmək olar. O düz tərcümə olur. Amma Quran düz tərcümə olmur. Onun çünki mənim əzizlərim, Quran məntiq üzərində olur. Və Allah insana məntiqlə düşünməyə vağda nə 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 Ənəyə yaraşdı, səm məntiqlə düşünə bilər. Onun üçün də mənim əzizlərim məntiqlə düşün. Allah bu Qur'anı elə belə göndərməyib. Allah bu Qur'anı bizim üçün göndərməyib. Allah bu Qur'anı daşlara göndərməyib. Allah bu Qur'anı başlara göndərməyib. Allah bu Qur'anı önlərə göndərməyib. Allah bu Qur'anı dillərə göndərir. Bu günləri bizim beyninizə yeridlər ki, bu Qur'an vaxtında da deyidilər ki, bu Qur'an öllər üçündür. Nəsiz ki, bu günləri bir bilinin yas düşən kimi bütün öləsi olan çı çağırırlar mollanı və ottururlar onu Quran zəldə və o da başlayır Quran oxumağa. Dillərə ələmcə, öllərə də ələmcə. Yaşı fərqi nə oldu? O özü ilə diridə. Bəli, fərq onda oldu ki, o kəs özü bilərək də bilmərək də o ölüylə bu dillərə də əyilir. Çünki o ölü də başa düşmüradı, bu dillər də başa düşmür. Fərq oldu. Onun sonda bu Quran İnsanlara dilikən deyilməli. Onların başa düşdüyü dildə deyilməli ki, o insanlar Allahın bizə hər bir insan biz hamımız Allahın bizə göndərdiyi bu ölkünləri, göndərdiyi bu öyü, nəsiyyəti, göndərdiyi bu nizamnaməni başa düşüb və onunla əlaqətimizi qura. Onunla yolumuzun təcridi üçün axirətin günündə Allah bizdən razı olsun. Allah Quranda 75-ci surənin 18-19-cu ayəsində deyir ki, onda ki biz onu qiraət edirik və tabe oluruq onun qiraətinə Quranın sonra həqiqətən bizim üzərimizdədir onun bəyan edilməsi aydınlaşdırılması Allah özüdir bəyan edəciyin insanlar isə bu deyirlər ki yox sən bu Quranı başa düşmərsən onun üçün gəl bu risaləni oxuyasan onun üçün gəl hədisi oxuyasan sünnəni oxuyasan sünnə qanundur qanun Allahın qanunudur Allah həm ondan başqa Allahın yolunda qanun yoxdur. Allah bu Qur'anı kamil göndərir. Allah deyir ki, mən bu Qur'anı göndərdim ki, onunla yolunuzu tutub gedəsiniz. Onda heç bir ələrsizliyi e qoymamışam. Tamam etmişəm, kamil etmişəm. Ən gözəl sözlərin toplusu burdadır. Allah Qur'anında deyir ki, 15-ci suranın 9-cu ayəsində ki, biz nazil etmişik gizi kimi, şübhəsiz ki, biz onun hifziyik. Allah Qur'anını nazil edib və özü məhafiz edir. Allah, mələkləri və inananlar yaxşı. Varını bir də hadisdə, bir də risalədə ki, Allah hər halı sədir, onu. Məaməzlar, bunlar hamısı iqsayları Allahda icazələşdirmək üçündür. Allahın Allah Qurandın icazələşdirməsi üçündür. Onun üçün də hər bir kəs ayılmalıdır. Allah Quranda 28-ci ayə 2-ci surənin 28-ci ayəsində deyir ki, necə kafir olursunuz ayılın. Olduğunuz siz önü. Və hayat verdiniz sizə. Sonra mən edərsiniz, sonra həyat verirəm sizə, sonra ona tərəf müraciət edərsiniz. Mən yox idim o vaxtda. Yox, həda ölü kimi bir şey idi. Allah məni diri etdi. Məni məndən soruşmayib yaratdı. Məni məndən soruşmayib öldürəcək və məndən soruşmayib qaldıracaq ki, mən bu yaşadığım müddətdə kimi Allah haşəmi qoşdum. Nəfsimə kimə qulaq asdım? Nəfsimə filan getsə, yoxsa Allaha Bizlər hamımız Allahı Allahı səsləyirik. Hamımız Allahı özümüzə rəbb bilməliyik. Hamımız Allahı özümüzə ağa bilməliyik. Hamımız Allahı qula Allah vasmalıyıq ki, Allah bizə öyrədir. Allah Quranda bizə əmr eləyir ki, biz Quran oxuyaq. Biz Quranın ayələrinə, Quranın həcmdəyinə yolumuzu tutaq edik. Allahdan başqaları isə bizi Allahdan başqalarına tərəf çəkir. Allah isə bizi yalnız və yalnız öz səfərinə çağırır. Dies iyyəketin 91-ci ayəsindən gəlir. 91-ci ayəsi: Mənə əmr olundu yalnız bu şəhərə ibadət edim. Odur ki, qadağan edibdir onu və onun üçündürmür ki, e, onun üçün dökülə şeylər və mənə əmr olundu ki, təslim ol Allahdan olum 92-ci ayə. Və Quran tilavət edim. Kim hidayət tapırsa, anca öz nəfsi üçün hidayət tapır və kim zəbalətdədirsə də, mən ancaq nəzərə çatdıranlardanam. Mənim əzizlərim, Allah Quranının xəbərinə iradı edir bizə. Qurandan başqa yox. Qurandan başqa kitablar yazılı yox. Bəli, dünya işlərində ola bilər. Qadağan deyir ki, əs-tağfirullah. Kim dünya elmini öyrənmək istəyirsə, aydın məsələdir ki, riyaziyyatı öyrənmək istəyən getsin, riyaziyyat kitablarını oxusun. Fizika kitablarını, fizika elmini öyrənmək istəyən həmçinin elə ancaq Allah təala yol tutub getməyincə Allahın Qur'anı kifayətdir. Yalnız və yalnız Allahın Qur'anı. Allahın Qur'anının yanına kitab qoymaq və artıq Allaha şərik qoşmağa bərabər bir şeydir. Çünki bu Qur'an Allahın dedikləridir. O kitab, o yazılar məcər Allahın dediləndi. Siz fikir verin görə Allah necə incəliyib o. Əgər onların dediyi kimidirsə, həmin bu risalələri və hədisləri Allahın Qur'anının yanına bərabərdən qoymaq düzgündürsə. Onda gəl elə biz Tövratla İncil gətirəyəyəndə Qur'an ha orada nəf Allahın nazil etdikləri məryan şeylər qalıb baxır. O 11-lərdən sonra risalə və hədislərdir. Onda Allahın nazil etdiyi deyil, onda insanların özlərinin yazsılılarıdır. Gəlin məntiqlə düşünək. Allah Tövrat və İncili kənara qoymaqla, artıq bütün yazılanın kənara qoyulmasını ödədir bizə. Yalnız və yalnız Quran. Yalnız və yalnız Zəbur. Mən başa düşdüm. Qoy bu ayəyə oxuyum ki O öllər üçün deyil. Bu indiləri belə bir söz də eşitdiniz. Quran həm də dirilər üçündür. Əsla buna. Quran ancaq dirilər üçündür. Quranın öllərə aidiyyəti yoxdur. Bu öyüd nəsiyyətdir. Öyüd nəsiyyətin öyrüyə nə aidiyyəti ola bilər? Ancaq dediyikdə, diri olduğu dövrdə oxumalıdır, öyrənməlidir Allahdan. Öyüd nəsiyyəti qəbul elib və islah olmalıdır ki, axirət günündə Allahın huzuruna gələndə Allahın dediyi kimi gəlsin. Allahın dediyi şəkildə gəlsin. Həmin Yasin surəsidir. O Yasin surəsi ki, onda üzr mən istənilməyə qoyulur. Məhəmmədzə. Baxın görəcəm oxunmağın bizdən nə qədər şey istədidir. Gəlin görək öz dilimizdə. Hər bir kəs, hər bir insan öz başa düşdüyü kəs, öz başa düşdüyü dildə, öz başa düşəcəyi tərzdə Allahın Quranını oxuyub ölməsi qəbul olar məni. Gəlin görək 69-cu Aya 70-ci ayəsində yasin surəsi nə deyir Allah? Deyir biz öyrətmədik ona şeiri və yaraşılığı yoxdur onun üçün. Həqiqətən o ancaq yad etmədir və aşkar orandır. Nəzərə çatdırması üçün çünki dili oldu və haqq olsun söz üzərində kafirlərin. Allah kimin üçün dedi bunu? Yalnız və yalnız dirilərcə. Yalnız və yalnız dirilərcə. Yasin surəsinin əvvəlində deyir ki او ان الناس زلتون